Gəncə şəhər baş polis idarəsinin dövlət yol polisi şöbəsinin əməkdaşları şəhər ərazisində sürət həddini aşan, yol hərəkəti qaydalarını kobud şəkildə pozan və avtoxuliqanlıq edən sürücüləri saxlayıb. Göygöl rayon sakini İslam Kərimov idarə etdiyi VAZ markalı avtomobillər yollarda intizamsızlıq edərək yol hərəkəti qaydalarını kobud şəkildə pozub, avtoxuliqanlıq edib və bununla da ictimai əsasi nümayişkərənə şəkildə pozaraq vətəndaşların haqlı narazılığına səbəb olub. Həmin şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddələrinə əsasən tərtib olunmuş inzibati protokol baxılması üçün aidiyyəti üzrə məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə İslam Kərimov sürücülük hüququndan 1 il müddətinə məhrum edilməklə 15 sutka müddətinə inzibati qaydada həbs edilib. Yol polisi şöbəsi əməkdaşlarının keçirdikləri digər tədbirlərin nəticəsində yol hərəkəti qaydalarını pozaraq etdiyi təhlükəli manevrlərlə həm özünün, həm də digər hərəkət iştirakçılarının həyatını təhlükəyə atan şəhər sakini Faiq Nəcəfovu saxlayıb. Sürücülük hüququ olmadan avtomobil idarə edən və yol polisi əməkdaşlarının saxla əmrinə tabe olmayan Faiq Nəcəfov barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddələrinə əsasən tərtib olunmuş inzibati protokol baxılması üçün aidiyyəti üzrə məhkəməyə göndərilib. Şəhərdə maşınla idim, polis sənətim olmadığına görə polis əməkdaşları məni saxlatmaq istəyir, tabi olmadım. Tutdular da məni, qaçdım sonra tutdular məni. Əməlimdən də peşmanım. Məhkəmənin qərarı ilə o da 15 sutka müddətinə inzibati qaydada həbs edilib.